Salam dostlar. Bu gün sizlərə TikTok tətbiqində sandıq açmanın ən asan və ən tez yolunu öyrədəcəm. Yəni sandıqdan çeton çıxartmağın ayarlarını göstərəcəm sizə. Buradan gəlirsiniz dostlar. Əvvəlcə bu auto clicker vəsiyəmasını yükləməyiniz lazımdır. Bu auto clickerı açırıq dostlar. Burada aktiv eləyirsiz siz onu yüklədikdən sonra orada siz özünü yönləndir, nə tələ eləməyiniz lazım olduğunu. Buradan etkinleştire basırsınız. Bu etkinleştirden bu ayarlara girirsiniz dostlar. Bu ayarlarda bu burada bir eləyirsiniz. Bak bu buraya bir yazırsınız. Ondan sonra gəlirsiniz buraya. Buraya milli saniye edirsiniz. Milli saniye ettikten sonra bu zaman miktarı, döngü sayısı, bir de süresiz çalıştır var. Buradan süresiz çalıştırı seçirsiniz. En aşağıda algılama karşıtı yazılıb burada. Buradan da algılama karşıtını işaret edirsiniz. Kaydeti vurursunuz dostlar. Ondan sonra buradan çıkırsınız. Buradan çıktıktan sonra gelirsiniz. Gelirsiniz TikTok. TikTok'a geldikten sonra dostlar. Burada ne inirsiniz? En önemli olan şeylerden birisi. Burada gelirsiniz. Buraya 3 nokta var. Oraya tıklayırsınız. Burada alan açım var. Bu alan açını vurursunuz. Bakın burada önbəlləy endirmələr. Bunların ikisini də təmizliyirsiniz dostlar. Bunun ikisini də təmizlədikdən sonra ondan sonra gəlirsiniz bir də canlıya keçək. Gəldik bu canlıya. Bu canlıda sandıq var. Deməli. Burada çox adam var. Mənim çıxmaq ehtimalı biraz azdır. Amma yoxlayaq yenə də. Qətirdim üstünə qoyduq bunun. Gördüyünüz kimi çıxdı, mən çatdıra bilmədim. Çatdıra bilmədim durdurmağa, amma sandıq çıxdı. Yəni başqa bir şeyə keçim, başqa bir şey də də göstərəm. Sandıqdan jeton çıxdı. Qatən burada görürsüz, mən sandıqdan jetonlar yığmışam. Burada 135 jetonum var. Deməli, burdan başqa bir canlıya keçək. Yəni tam zamanda durdura bilsəydim, orada sizə göstərərdim. Baxam dostlar, indi bu sandıqda yoxlayırıq. Dostlar, bir dəfə bu sandıqda yoxlayaq görək, görək ayarlarımız öz bəhrəsini verirmi? Sandığın son 45 saniyəsi qalıb. Bir də gözləyək sandığı, dostlar. Bu sandığı açaq. Yayinciyə bəyənlər göndəririk bu arada. Yoxlayğın görəyin bizim uyğun gəlirmi? Yayında 133 nəfər var. Bu yeməkdə 16 nəfərə düşməliydi. Baxaq görək 133 nəfərdən gördünüz dostlar. Yəni bir bir çıxdı amma yəni burda dediyim kimi yəni əsas məsələ 133 nəfərin içindən yəni siz o 16 nəfərin içinə girə bilərsiniz. Yəni əsas məsələ budur. İndi bu sandıq daha böyük hədiyyələr çıxdığı vaxt onda daha böyük hədiyyələr qazanarsınız. Nəhsə dostlar, mən izah eləmək istədiyim bunlar idi. Sağ olun, salamat qalın.